Hansı müayinələrdən bilmək olur ki, metabolizm pozulub ya pozulmayıb? Buyurun. Əslində, bir çox xəstəliklərin və gündəlik həyat tərzinə təsir göstərən bir çox amillər insan orqanizmində gedəcək metabolizmə təsir göstərir. Metabolizm hər kəsin biləcəyi maddələr mübadiləsi deməkdir və maddələr mübadiləsi normal halda insan yaşadığı dövrdə hər gün, hər saat, hər an daima işləyir və orqanizmdə hər hansısa bir problem olarsa, bu metabolizm maddələr mübadiləsi pozula bilir. Bizim orqanizmimizdə mübadilə prosesləri gedir. Necə ki, bizə lazım olan yağlar, karbohidratlar, zülallar və amin turşular, bunların hər birinin mübadilə prosesləri var və bu mübadilə proseslərinin hər hansı bir hissəsində bir axsama, çətinlik, patologiya varsa, bir xəstəliklərlə uzlaşmaq olar, bir xəstəliklərlə nəticələnmək olar. Məsələn, çox qısa bir metabolizmlərdən deyim. Adicə mühitin dəyişməsi nəticəsində yaranan metabolitik pozğunluqları deyək və yaxud da anadan gəlmə metabolitik xəstəliklər var. Mən əvvəlki verilişlərdə demişdim ki, bir insanda anadan gəlmə metabolitik dəyişikliyinin olmasını bilmək üçün yeni doğulmuş doğulandan sonra topuq qanından müayinə götürülür və hər hansısa bir mübadilənin pozulmasını bilmək olur. O da ki, amin turşu mübadilə pozulması fonda gedə bilər, karbohidrat, zülal, yəni qeyd etdim ki, bunların pozulmasına gedər. Məsələn, bəzən xəstələr müraciət edir ki, müəyyən bir yerlərində şişkinliklər əmələ gəlib, hətta qorxurlar ki, bu problemlər nədən ibarətdir, ona biz lipoma deyirik, hətta xəstələr həmişə rahat olurlar ki, bu lipoma, yəni xoş xasiyyətə malik olan bir şişdir və buna narahat olmağa dəyməz. Sadəcə bu niyə hər dəfə şişir? Məsələn, adicə qollarda, ayaq nahiyələrində və digər yerlərdə, hətta üz nahiyəsində də belə ola bilər. O kəsilib götürülür və biopsiya olunur ki, lipomadır. Lipid mübadiləsi pozulur. Lipid mübadiləsi bəlkə də əksər insanlarda pozulub. Bu xolesterinin hiperxolesterinemiyə gətirib çıxarda bilər. Hiperxolesterinemiya fonunda gətirib aterosklerotik xəstəliklərə, beyin damarlarının sklerozu və yaxud da ürək damarlarının aterosklerotik düyünlərinə gətirib çıxarda bilər. Yanaşı zülal pozğunluğu misal göstərə bilərəm. Məsələn, niyə sidikdə normalda görünməməsi lazımdır, amma sidikdə zülal izləri görünə bilər, yəni proteinuriya olur, zülalın mübadiləsi pozulur və həmin xəstələrdə məsləhət görür ki, zülal mənşəli qidalardan uzaq durulsun, məsələn, hər zaman dediyimiz ət məhsullarından uzaq durmaq və yaxud da lobya, paxlalı bitkilərdən uzaq durmaq məsləhət görülür, meyvələrdən və qidalarda onu daxil etmək olar. Yanaşı karbohidrat mübadiləsinin pozulması fonda da hər kəsin bildiyi şəkərli diabet xəstəliyinə gətirib çıxardır. Bu da o qədər zəncirvari gedişə malik olan xəstəlikdir ki, növləri çoxdur və ona uyğun da müalicə aparılır. Mübadilə pozğunluğu əslində çox gözəl mövzu oldu bugün üçün. İnsanlar üçün, indiki mövsüm üçün də mübadilə ləng gedir. Mübadilə niyə ləng gedir? Çünki hər bir fəsildən, hər bir vaxtdan asılı olaraq insan orqanizminin də fiziologiyası dəyişir.